Mark Zuckerberg dünyada yegane insandır ki, hansı ki 30 yaşına kadar milyarlarla dollar pul kazanıb. En təcrüblisi ise budur ki, o bunu insanların üzerinden edib ve böyle bir program yaradıb ki, insanlar ünsiyyatda olsunlar. Belə uğurlu işi yalnız maliyyə savadlı profesyonel biznesmen edə bilər, hansı ki öz işiyle fəxr etməlidir. Bir düşünün, sizin əlinizə göydən varlanmaq barəsində bir şans düşür. Narahat olma dostum, hemen o şans bu videodadır, hansı ki sən öz düşüncələrinlə tək qalmayacaqsan. Bu video sənə Mark Zuckerberg'in metodları ilə necə milyarder olmağı öyrədəcək. Baxmayaraq ki, sən az maaşlı işləsən və sənin biznes haqda heç bir anlayışın yoxdur. Hələ bu videoda mən sənə bunu necə tez həyata keçirmək barədə danışacağım. Hə dostum, səni Milyoner SS kanalında salamlayıram. Varlıların yolunu getmək üçün sadəcə bizim kanala abunə ol və like düyməsini bas. Mark Elliot Zuckerberg dünyanın ən böyük sosial şəbəkəsi olan Facebook'un rəhbəri və hal-hazırda 37 yaşındadır. Öz həyatında Mark tanınmış bir lider olmuş və dünyanın ən gənc milyarderidir. Markın uğuru çox insanı özünə cəlb edir. Bizim hər birimizə maraqlı olardı ki, o bu zirvələrə necə gedib çatıb. Mən onun haqqında çoxlu intervyulara baxdım və öz danışıqlarını dinlədim. Ancaq əsas uğur sirləri barədə özü yox. Ən yaxın adamı olan Facebook'un vitse-prezidenti Naomi Clegg danışır. Sizə məsləhətim, fokusunuzu indi deyəcəklərimə yönləndirin. Hansı ki, növbətli məlumatlar zənginləşməyinizdə sizə kömək ola bilər. İdeya bu sadəcə yolun başlanğıc hissəsidir. Əkiz qardaşları Uyin Kuos Markı məhkəməyə verərək onların ideyasını oğurladığını deyiblər. Əsas olan Zuckerberg'in icrasında olan iş idi, hansı ki, bəzi şeylərə diqqət yetirərək onlara müəyyən dəyişiklik etmişdi. Bu Facebook'u bütün rəqiblərindən seçilməyə vadar etdi və sosial şəbəkə xüsusi marağa səbəb oldu. Necə ki Mark növbətli investor məktubunda bunu yazmışdı. Hakerlərin işi hər bir işə müdaxilə etmək və yeni nəsə fikirləşməkdir. Hakerləri adi insanlardan fərqləndirən onların hər şeyə sonsuz baxmasıdır. Yaxşı varsa, ondan da yaxşı var. Uzunmüddətli uğurun ən gözəl formulu isə həmişə inkişaf yolları axtarmaqdır. İstənilən bir işə başlayanda mükəmməl olmağa ehtiyac yoxdur. Əsas olan davamlı olan cəhdlərdir. Uğursuzluğu çox tez və sadə qəbul edin, çünki bu sizi uğura aparan ən qısa yoldur. İşin keyfiyyəti üçün çalışın, kiminsə sizi tərifləməsi üçün yox. Facebook insanların arasında olan ünsiyyəti daha yaxın etdi, hansı ki Zuckerberg'in ilk öncəki məqsədi idi. Mənimki tək şirkət yaratmaq deyil, mənim məqsədim dünyanı dəyişməkdir, Mark deyir. Nə vaxt ki siz sosial şəbəkədəsiz, sizin daha çox adam tanımaq şansı və imkanlarınız çoxalır. Şirkət qurarkən şirkətinizi daha geniş bucaq altında baxın. Görün insanlar nə etməyə can atır. Bunları qeyd edin və öz işinizlə istifadə edin. Facebook'un belə bir sloganı var. Cəld hərəkət edərək əski düşüncələri məhv edin. Bu deyim Facebook'u həmişə irəli aparır. Mark Zuckerberg həmişə cəld hərəkətlər tərəfdarı olub. Hətta bu onun üçün baha başa gəlsə belə. Facebook yeni xəbər səhifəsi göstərəndə çox pis vəziyyətdə idi. Facebook komandası ildırım sürəti ilə hərəkət edərək funksiyanı ikili etdilər. İstifadəçilər həm yeni xəbər, həm də köhnə xəbərləri görə bilirdilər. Bu isə ən böyük problemi həll etdi. Onlar timeline funksiyasını yaratdıqda isə istifadəçilər tərəfindən əks müraciət aldılar. Yenə də ildırım sürəti ilə işləyən komanda problemə işıq üzü vermədən onu həll etdilər. Eyni ilə bu cür, siz həyatda problemlərə qarşı ildırım sürəti ilə həll yolu tapmalısınız. Uğur əldə etmək üçün bəzi hallarda özünü belə tapdalayıb keçməlisən, Mark deyir. Dostum, video bura qədər baxmısansa, məncə like etməyin əsl vaxtıdır. Çünki indi daha maraqlı olan maliyyə məlumatları eşidəcəksən. Məqsəd nə qədər uzaqdırsa, o qədər də mükafatı böyükdür. Mark Zuckerberg bütün ömrü boyu mantralara qulaq asıb, hansı ki deyilir. Böyük düşün, ancaq azdan başla. Və bu mantralar onun həyatında möcüzələr yaratdı. Kiçik bir otaqdan böyük bir imperiyaya gedib çıxan Mark həmişə özünə uzunmüddətli məqsədlər qoyur. Onun gələcəyi görmə qabiliyyəti əvvəlcədən açıq və şəffaf idi. Ona çoxlu təkliflər gəlirdi, amma o hamını rədd edərək deyirdi. Mən hələ ki burada çox uzun müddətəyəm, siz heç də narahat olmayın. Sarsılmaz qərarları nəticəsində o həm özünə, həm də şirkətə böyük standartları yaratmaqda davam edir. Onun iş etikası da bunu əks etdirir. O həmişə istifadəçilərə ən gözəl xidmət təklif etməyə can atır. Qırıntıları atın bir kənara, ən böyük piroqu götürün. Bizdən öncəki nəsil insanı aya oturtmağı məqsəd bilirdi. Müasir toplumun problemləri çox çətin ola bilər, ancaq o cavanlara qorxmamağa məsləhət görür, əgər onlar nə isə etmək istəyirlər və necə edəcəklərini bilmirlərsə.
Yəqin belə düşünürsünüz ki, mən böyük bir ideya irəli sürüb insanları ora yığa bilərəm. Ancaq sizə bir şey deyim. İdeya insana bütövlüklə gəlmir. İlk öncə başlayırsınız, sonra isə ideyalar iş prosesində bir-birini tamamlayır. Hər kəs ilk başlayanda nəyinsə necə olacağını bilmir. Əsas olan başlamaqdır, Mark deyir. Əgər mən bu işə başlamazdan öncə insanları bir yerə necə yığacağımı düşünsəydim, mən heç vaxt Facebook-u yaratmazdım. Nəticə, ona sərf olunan vaxt və resurslarla düz mütənasibdir. Uğurlu insanların zəhmətkeş və işgüzar olması sirr deyil. Buna görə də sizə maraqlı olan və sizin marağınızı cəlb edən şeylərə fokuslanın. Mark bu barədə belə deyirdi. Sən nəyə vaxt xərcləyirsən, onu geri eləcə də əldə edirsən. Mən istəyirəm ki, şirkət bu il 3 məhsulu yaratsın və üstəlik bir neçə bundan əlavəsini də. Çünki insanların buna marağı və istəyi var. Hal-hazırda bütün vaxtımı buna sərf edirəm. Bugünkü əziyyət sabahkı nəticədir. Gələcəyin milyonçuları, şərh bölməsində yazın görək. Sizə hal-hazırda 1 milyon versələr, onunla nə edərdiniz? Vaxt su kimi axır gedir və siz çox şeyi əldən qaçıra bilərsiniz. Ancaq bu o demək deyil ki, sizin üçün hər şey əl çatmazdır. Siz sadəcə hərəkətə keçin və irəliləyin. Markın bu uğuru necə əldə etdiyi hamı üçün maraqlıdır. Ancaq bu uğura gələnə qədər onun nələr çəkdiyi sual altındadır. Mark deyir ki, uğur yoluna çıxmaq heç vaxt gec deyil. Bu sizi dayandırmamalıdır. Ən əsası istəkdir. Dostlar, siz bu videodan sonra həyatınızda biraz da olsa dəyişiklik etsəniz, siz uğura bir neçə addım daha yaxın olacaqsınız. Əziz və hörmətli izləyicilər, video maraqlı və faydalı oldusa, sizdən kanala abunə olmağı və videonu bəyənməyi xahiş edəcəm. İlk öncədən təşəkkürlər. Hər birinizə uğurlar.